7 ay ərzində 12 milyondan artıq insan koronavirus infeksiyasına yoluxub. ...550 mindən çoxu dünyasını dəyişib. Və bu rəqəmlər günbəgün artmaqdadır. Azersu Holding nəzdində fəaliyyət göstərən bütün müəssisələrdə əməkdaşların sağlamlığının qorunması üçün mühüm addımlar atılır. Müəssisələrə daxil olan bütün avtomobillər dezinfeksiya edilir. Şəxslərin temperaturu ölçülür. Əməkdaşlar üçün nəzərdə tutulmuş servis avtobuslarında əməkdaşların sosial məsafənin gözlənilməsi ilə daşınması təmin edilir. Bütün binaların girişi əllərin dezinfeksiya edilməsi üçün zəruri maddələrlə təmin edilir. Yeməkxanalar və digər qapalı məkanlar mütəmadi olaraq dezinfeksiya edilir. İstehsal sahələrində və digər bütün qapalı məkanlarda əməkdaşların qoruyucu maskadan istifadə etməsi tələb edilir. Azersun Holding-də çalışanların bir qisminin evdən işlənməsinə şərait yaradılır ki, nəticədə ofis şəraitində daha az adamın bir yerə toplanması təmin edilir. Bəs özümüzü necə qoruyaq? Ölkəmizdə dövlət tərəfindən koronavirusla mübarizədə mühüm addımlar atılsa da, bizim də üzərimizə böyük məsuliyyət düşür. Koronavirusdan qorunmaq üçün ilk növbədə kütləvi məclislərdə iştirakdan imtina etmək lazımdır. Xüsusi karantin rejimində insanların kütləvi toplaşması həm hüquqi məsuliyyət yaradır, həm də sağlamlıq üçün çox təhlükəlidir. Bu səbəbdən toy, nişan, ad günü, yaz məclisləri kimi tədbirlərdə iştirak etməyin. İctimai nəqliyyatdan istifadə edərkən, yanınızdakı oturacağın boş olmasına, ayaq üstə gedərkən, digər sərnişinlərlə aranızda sosial məsafənin qorunmasına diqqət yetirin. Düşərkən, əlinizi xüsusi maddə ilə dezinfeksiya edin. Qoruyucu maskadan istifadə edin. Ətrafınızdakıları məlumatlandırın və maskadan istifadə etmələrini tövsiyə edin. Mağazalardan qablaşdırılmamış məhsullar alarkən, onları istifadə etməmişdən qabaq bir neçə dəqiqə yaxşı yuyun. Əllərinizi müntəzəm şəkildə sabunla yuyun. Yanınızda spirtli dezinfektant maddə gəzdirin və əllərinizi yuya bilmədiyiniz zaman onunla təmizləyin. Əlləriniz təmiz olmayanda gözünüzə, burnunuza və ağzınıza toxunmayın. Asqırarkən və ya öskürərkən ağzınızı əllərinizlə tutmayın. Ya ağzınızı dirsək çuxuruna tutun, ya da bir dəfəlik salfetdən istifadə edin. Azersun Holding sizə və doğmalarınıza sağlam qalmağı arzu edir.